Türkiye'nin Antalya şehrinde təlim məşq toplanışını devam etdirən Kəpəz bugün ikinci yoxlama oyununu keçirib. Sarı Göylər Atlantis təlim bazasının meydanında Serbiyanın Novi Pazar komandası ile karşılaşıb. Oyunda hesab sona kadar açılmayıb. İlk yoxlama oyununda Macaristan'ın MTK Budapeş komandasına 1-0 hesabı ile qalib gələn Azərbaycan təmsilçisi fevralın 18-də Qazaxıstanın Kaysar klubu ile üz-üzə gələcək.